Salam. Azərbaycanda korrupsiyaya qarşı mübarizə tədbirləri çərçivəsində sayca 5-ci icra hakimiyyəti başçısı həbs edildi. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən İmişli rayon icra hakimiyyətində əməliyyat keçirilib və icra başçısı William Hacıyev saxlanılıb. Artıq məhkəmənin qərarı ilə William Hacıyev barəsində həbs qəti imkan tədbiri seçilib. Bugün Azərbaycanda korrupsiyaya qarşı aparılan mübarizəni korrupsiyaya qarşı mübarizə üzrə komissiyanın keçmiş katibi, millət vəkili Kamal Cəfərovla müzakirə edəcəyik. Kamal müəllim, xoş gördük sizi. Salam, salam. Qonaq kimi sizi seçməyimiz təsadüfü deyil. Bayaq qeyd elədiyim kimi siz Korrupsiyaya Qarşı Mübarizə Komissiyasında katib vəzifəsində işləmişsiniz, millət vəkili seçilənədək və hal-hazırda da Milli Məclisdə Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsində fəaliyyətinizi davam etdirirsiniz. Azərbaycanda korrupsiyaya qarşı mübarizə tədbirləri. Bu tədbirləri necə qiymətləndirmək olar və mərhələlərə bölsək əgər bu tədbirlər, çünki tədbirlər bugün başlamayıb. Bu tədbirləri mərhələlərə bölsək, indi hansı mərhələdəyik? Korrupsiyaya qarşı mübarizə sahəsində bizim ölkəmizdə həyata keçirilən tədbirlər həm davamlı, həm də sistem xarakteridir. Və ölkəmizdə ilk dəfə korrupsiyaya qarşı mübarizə sahəsində yeni strateji baxış 2004-cü ildə korrupsiyaya qarşı mübarizə haqqında dövlət proqramının qəbul edilməsi ilə başlayıb. Və bu yeni dövlət proqramı korrupsiyaya qarşı mübarizə sahəsində bütün dövlət orqanlarının fəaliyyətini əhatə edib. Bildiyiniz kimi, artıq 2004-2006-cı illəri əhatə edən proqram çərçivəsində korrupsiyaya qarşı mübarizə haqqında qanun qəbul edildi. Həmin qanun korrupsiyanın anlayışını, korrupsiya hüquq pozmaları, onlara görə məsuliyyətlər, korrupsiya hüquq pozmalarının subyektlərini müəyyən etdi və bunun nəticəsində də ki, cinayət məcəlləsinə və digər normativ hüquqlara dəyişiklik etdi. Yəni, əgər biz korrupsiya əməllərini kriminallaşdırmasaydıq, yəni bunun artıq bizim əlimizdə onları cəzalandırmaq və ya həbs etmək üçün alət ola bilməzdi. Və daha sonra bu dövrdə ən səciyyəvi xarakter sayılan əlamətlərdən biri də Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi və Korrupsiyaya Qarşı Mübarizə Komissiyanın yaradılması olmuşdur. Və bunlar hər ikisi Korrupsiyaya Qarşı Mübarizə sahəsində ixtisaslaşmış orqan funksiyalarını həyata keçirdir. Korrupsiyaya Qarşı Mübarizə Komissiyanın əsasnaməsi qanunla təsdiq edilib, müstəqil qurumdur. 5 üzvü Cənab Prezident tərəfindən, 5 üzvü Konstitusiya Məhkəməsi və 5 üzvü isə Milli Məclis tərəfindən təyin edilibdir. Komissiyanın əsas funksiyası korrupsiyaya qarşı mübarizə sahəsində dövlət siyasətinin formalaşdırılmasına iştirak etmək, dövlət proqramlarını icrasına nəzarət etmək və bu sahədə beynəlxalq və yerli əməkdaşlığı təmin etməkdir. Korrupsiyaya qarşı mübarizə baş idarəsi isə komissiyadan fərqli olaraq, bildiyiniz kimi komissiya preventiv qurumdur, baş idarəsi əməliyyat axtarış tədbirləri, o cümlədən korrupsiya cinayətlərinin istintaqını həyata keçirir. Və düz deyirsiniz, artıq növbəti mərhələ isə 2007-11-ci illərə əhatə edir. Həmin dövrdə isə şəffaflığın gücləndirilməsi və korrupsiyaya qarşı mübarizə sahəsində milli strategiya qəbul olunmuşdur. Və bildiyiniz kimi, şəffaflıq korrupsiyanın qarşısının alınmasında vacib elementlərdən biridir. Və dövlət orqanlarının fəaliyyətinin şəffaf olmağı onları ictimai nəzarət imkanlarına daha yaxşı şərait yaradır. Və dövlət qurumlarında ictimai nəzarət imkanları yaxşı olduqda, dövlət orqanlarına ictimai etimad artır. Və təsadüfü deyil ki, həmin dövrdə etik kodekslər, daha sonra elektron hökumət infrastrukturu yaradıldı, əsası qoyuldu. Bildiyiniz kimi 2007-2007-ci ildən başlayaraq bir sıra dövlət qurumlarının internet səhifələri yox idi. Və bəzi hallarda rüşvət, korrupsiya halları ona görə baş verirdi ki, vətəndaşlar öz hüquqlarını yaxşı bilmirdilər, rüsumları yaxşı bilmirdilər, onlara əlavə rüsum, əlavə onlardan ödəniş tələb edirlər rüsumdan kənar. Ona görə bu halların da qarşısının alınması üçün həmin dövrdə daha çox elektronlaşma, sahəvi etik kodekslər qəbul edildi. Üçüncü mərhələ isə 2012-15-ci illərə əhatə edir. Bu dövrdə açıq hökumətin təşviqi və korrupsiyaya qarşı mübarizə üzrə milli fəaliyyət proqramları qəbul edildi. Bu dövrdə elektron hökumət infrastrukturu daha da təkmilləşdi. Asan xidmət modeli yaradıldı. Və asan xidmət vətəndaş-məmur təmasını, onlar arasında olan münasibətlərin ən şəffaf formasını ictimaiyyətə təqdim etdi. İctimai təfəkkürdə yeni bir inqilab yaratdı. Ona görə bu dövr isə, yəni 2012-15-ci illər isə bu dövr xarakteri əlaqələndirmək olar, məhz elektron hökumət və asan xidmət modelinin tətbiqi ilə bağlı. Və sonuncu dövr isə artıq 2016-18 və 19-21-ci illərdə yenə açıq hökumətin təşviqi sahəsində milli fəaliyyət planları qəbul edilibdir.
2016-18-ci illəri əhatə edən Açıq Hökumət Milli Fəaliyyət Planı dövlət qurumları tərəfindən 86% icra edilmişdi. Və bu sahədə aparılan müstəqil monitorinqlər, yəni Açıq Hökumət tərəfdaşlığının burada təşəbbüsü olan hansı ki, deməli, hökumət vətəndaşlıq platforması onun müstəqil qiymətləndirməsini apardı. Həmin qiymətləndirmədə 80% məhdi. Yəni, faiz nisbətlərinin çox aşağı, yəni bir-birinə yaxın olması onu göstərir ki, bu sahədə həyata keçirilən tədbirlər səmərəli olmuşdur. Kamal müəllim, Prezident İlham Əliyev son illər ərzində dəfələrlə korrupsiyaya qarşı mübarizə tədbirlərinə toxunub, xəbərdarlıqlar eləyib yerli icra hakimiyyəti orqanlarına, eləcə də digər məmurlara. Və hər çıxışında da bildirirdi ki, biz qabaqlayıcı tədbirlər görürük, amma inzibati tədbirlər də növbədə var və indi biz artıq inzibati tədbirlərin şahidiyik və son bir neçə ay ərzində 5 icra hakimiyyəti başçısı həbs olunub və biz belə görüntüləri bu monitorda gördüyümüz görüntüləri artıq tez-tez görməyə başlamışıq. Bu tədbirlərin bax indiki mərhələsi, o siz deməli danışdığınız qanunvericilik eləcə də təkmilləşmə prosesi idi və amma bu sırf əməliyyat prosesidir və korrupsiyaya bulaşmış məmurlar beləcə ifşa edilib həbs olunurlar. Çox doğru dediniz. Ümumiyyətlə bizim korrupsiyaya qarşı mübarizə sahəsində bizim innovativ xarakterli seçilən tədbirlərimiz, islahatlarımız, uğurlarımız hamısı bir amillə bağlıdır. Ölkədə mövcud olan güclü siyasi iradə ilə və son zamanlar bir sıra yerli icra hakimiyyəti orqanlarının rəhbərlərinin həbsi, icra başlarının həbsi bir daha sübut edir ki, ölkəmizdə bu sahədə güclü siyasi iradə var və mən hesab edirəm ki, bu il ərzində də həyata keçirilən tədbirlər bizə deməyə imkan verəcək ki, 2020-ci il Azərbaycan Respublikasının tarixində şəffaflıq ili kimi yadda qalacaq. Çünki cənab prezident siz çox doğru qeyd edirsiniz, çıxışlarında dəfələrlə bildirib ki, hər bir məmur vətəndaşlara qulaq asmalıdır. Onların problemlərini araşdırmalıdır. Onların problemlərin tək qulaq asmaqla deyil, həllinlə bağlı tədbirlər görməlidir. Çünki qulaq... Və təmənnasız. Əlbəttə, təmənnasız. Çünki onun vəzifəsidir. Çünki onun vəzifəsidir. Ona ictimai etimad var, ölkə başçısının etimadı var. O bu missiyanın üzərinə götürübsə, bu onu yerinə yetirməlidir. Ancaq çox təəssüf hissi ilə bildirirəm ki, bəzi hallarda və bir sıra hallarda nəinki yerli icra hakimiyyət orqanları və bir sıra məmurlar, indi yeni həbslər, korrupsiyaya qarşı mübarizə başları tərəfindən yeni həbslər oldu. Yəni bu göstərir ki, ölkə başçısının sosial-humanist siyasətini bəzi vəzifəli şəxslər şəxsi maraqlarını, dövlət maraqlarına üstün tutaraq, onlara göstərilən yüksək etimadı sui-istifadə edərək ölkə başçısının sosial və humanist siyasətini yerlərdə müxtəlif formada diskreditasiya edirlər. Və əlbəttə, əməllərində korrupsiya hallarına yol verən hər bir şəxs, vəzifəli şəxs, onlar mütləq cinayət məsuliyyətinə cəlb ediləcəkdir. Və onları heç bir tanışlıq, dostluq və keçmiş xidmət məsuliyyətdən azad etməyəcək. Həbslər dünən də var idi, bugün var və gələcəkdə də yəqin ki, belə həbslərimiz şahid olacaq. Amma bəziləri bu həbslərdən Azərbaycan iqtidarını, hökumətini gözdən salmaq üçün istifadə eləməyə çalışırlar. Bu hadisələr sizcə hakimiyyət üçün bir ləkə sayıla bilərmi? Halbuki ifşa eləyiblər, həbs eləyiblər. Yəni bu mənim qavrayışıma görə bu ləkə olmamalıdır. Muharrem müəllim, ümumiyyətlə bizim ölkəmizdə cəza tədbirləri, inzibati tədbirlər heç vaxt siyasi mənsubiyyət və ya hər hansı bir mənsubiyyət daşımayıbdır. Hər kəs qanun qarşısında bərabərdir. Bu eyni məsələlər xatırlayırsınız, karantin dövründə də bəzi şəxslərin karantin qaydalarını kobud sürətdə pozduğuna görə məsələ aktuallaşmışdı. Bu sadəcə siyasi məqsədlər üçün istifadə edilir. Yəni siz gördünüz karantin rejimi pozulmasına görə Milli Məclisin də Nazirlər Kabinetinin də vəzifəli şəxsləri nəinki vəzifəsində dedilər, hətta inzibati onlar barəsində inzibati həbs tətbiq edildi. Və ümumiyyətlə isə mən hesab edirəm ki, araş satan bələdiyyə sədri tutuldu. Əlbəttə və ümumiyyətlə bu sahədə həyata keçirilən cəza tədbirləri bizim ölkəmizin imicinə, beynəlxalq imicinə müsbət təsir edəcək. Çünki mən sizə qeyd edeyim, keçən illəri 2019-cu ildə şəffaflıq beynəlxalq şəffaflıq təşkilatının nəticələrinə əsasən Azərbaycan həmin reytinqdə 26 pillə irəliləmişdir. Yəni bu əlbəttə ki bu həbslər o həmin beynəlxalq təşkilatların hesabatlarına və bizim bu beynəlxalq qurumların hesabatlarına müsbət təsir edəcək. Amma bu bizim vətəndaşlarda təəssürat yaratmasın ki, bu tədbirlər kiməsə xoş gəlmək üçün edilir. Bu tədbirlər ölkə başçısının siyasətidir və korrupsiya qarşı mübarizə dövlət siyasətinin prioritet istiqamətidir və ölkə başçısının siyasətinin məqsədi Azərbaycan xalqının rifahıdır.
Yani siz dediğiniz kimi burada prezidentin iradəsi böyük rol oynayır. Əlbəttə belə həbslər ciddi siyasiyyət olmadan mümkün deyil. Və yəni əlbəttə bunu dövlət hüquq mühafizə orqanları, dövlət təhlükəsizlik xidməti əməkdaşları və rəhbəri bu məsələləri araşdırırlar və onlar müəyyən istintaq tədbiri həyata keçirirlər. Amma yekunda olaraq dünyanın hər bir yerində belə tədbirlər üçün güclü siyasi iradə lazımdır. Bu o deməkdir ki, Azərbaycanda güclü siyasi iradə olub bu sahədə, indi də var və daha da gələcəkdə olacaqdır. Siz uzun illər bu korrupsiyaya qarşı mübarizə sahəsində çalışmışsınız. İndi də Milli Məclisin, bayaq dediyim ki, hüquq siyasəti komitəsində fəaliyyətinizi davam etdirirsiniz. Bu cəzalar həm də bir dərs olmalıdır. Hər bir cəza başqası üçün bir dərsdir. Sizcə bu həbslər, bu 5 icra başçısının həbsi, eləcə də müxtəlif rayonlarda vergi əməkdaşlarının həbsi, sosial müdafiə fondu əməkdaşının Cəlilabadda məsələn, bugün yayıldı məlumat həbsi. Bunlar digər məmurlar üçün bir örnək nümunə olacaqmı? Əlbəttə, bunlar hamısı nümunəvi xarakter daşıyır. Belə cəza tədbirləri həm çəkindirici, həm də nümunəvi xarakterdir. Misal üçün, ölkə başçı çıxışlarına deyibdir. Yəni, mən çox təəssüf edirəm, ölkə başçı çıxışlarına dəfələrlə deyib və bir sıra məmurlar bu çıxışlardan sonra yenə bu əməllərə yol veriblər və artıq indi digər yüksək vəzifəli şəxslər də, yəni bu yerli icra hakimiyyəti orqanına təkaliyyəti yoxdur. Mərkəzi icra hakimiyyəti orqanları da ola bilər, bələdiyyələr də ola bilər, istənilən sahədə ola bilər. Artıq vəzifəli şəxslər anlayır ki, hamı onlarda bu fikir formalaşır ki, hamı qanun qarşısında bərabərdir. Və onları heç bir keçmiş xidmət və ya hansı bir bağlılıq onları məsuliyyətdən azad eləməyəcək. Çünki ölkə başçısının konkret tapşırığı var və bu tapşırığı əməl eləmək lazımdır. Və bu tapşırıq da çətin tapşırıq deyil. Sadəcə məsuliyyətli tapşırıqdır. Ölkə başçısının bir məqsədi var ki, vətəndaşlara xidmət. Və bunu edə bilməyən məmur, ən sadə bir işdir bu. Bunu edə bilməyən məmur ölkə başçı deyibdir. Deyib ki, yəni işləyə bilməyən insanlar özləri könüllü gəlsin, təqdim eləsin ərizələrini. Kim işləmək istəyirsə, məsuliyyətlə, vicdanla, xalqa, dövlətə xidmət eləmək istəyirsə, işləsin. Yəni iştahına, nəfsinə hakim ola bilməyənlər təəssüf ki, sonda nəticəsi bu barmaqlıqlar arasına getmək olur. Bəli, onlar mütləq məğlubiyyətə düçar qalacaqlar, mütləq. Azərbaycanda əhali arasında bu korrupsiya ilə bağlı marifləndirmə işləri sizcə yetərincədirmi? Artıq bayaq siz deyildiniz ki, vətəndaşlar bilmirdilər hüquqlarını və nəticədə haqsız yerə heç bir əsas olmadan pul verirdilər, rüşvət verirdilər. İndi cəmiyyətin korrupsiya ilə bağlı bilikləri sizi qani eləyirmi? Hazırda asan xidmətin yaradılmasından sonra və bildiyiniz kimi asan xidmət təkcə xidmət mərkəzlərindən ibarət deyil. Onun digər resursları var, misal üçün dövlət xidmətləri portalı və elektron hökumətlə bağlı yaradılmış digər portal. Və bu imkan verir ki, vətəndaş artıq xidmətə müraciət etmədən öncə hansı sənədlər tələb edilir və həmin xidmətin rüsum haqqısı nə qədərdir, o haqda ətraflı məlumat alsın. Çünki bildiyiniz kimi mümkün deyil axı bütün xidmətləri asan xidmət mərkəzlərində təqdim etmək vətəndaşlara. Hansı xidmətlər ki, daha çox istifadə edilir, o xidmətlər vətəndaşlara asan xidmət mərkəzlərində göstərilir. Və əvvəllər mən xatırlayıram, bəzi vətəndaşlarımız sadəcə hüquqlarını bilmədiyi üçün, rüsumu bilmədiyi üçün yaxınlaşırlar hansısa bir xidmət alarkən, deyirlər rüsumu 20 manatdır, amma onun qanuni rüsumu 10 manatdır. Eləsə var, ümumiyyətlə ödənişsiz idi, amma yenə də pul alırlar. Əlbəttə deyirlər, rüsumu 20 manatdır, o yaşlı məsələ üçün nənə necə bilsin onun rüsumu 20 manatdır, elə bala 20 manat buyur. Yəni, ona görə onu bilmirdi, məlumatsız idi. Ancaq bu sayda maarifləndirmə tədbirləri geniş həyata keçirilibdir və maarifləndirmə tədbirlərinin həyata keçirilməndə vətəndaş cəmiyyətinin üstlərində böyük rol olubdur. Ümumiyyətlə, korrupsiyanın, korrupsiya qarşı mübarizənin ictimailəşməsində vətəndaş cəmiyyətlərin əhəmiyyətli rol olubdur. Hazırda ölkəmizdə Azərbaycan Antikorrupsiya Akademiyası adlı qeyri-hökumət təşkilatı var. Həmin qeyri-hökumət təşkilatı tərəfindən 2019-cu ildə 60-dan çox dövlət orqanlarının əməkdaşlarına təlimlər keçiriblər. Antikorrupsiya və etik davranış təlimləri. Və əlbəttə vətəndaşların maarifləndirilməsi üçün də vətəndaş cəmiyyətinin üstlərdə də gərək daha aktiv rol oynasın, onlara müvafiq resurslar dövlət qurumları özləri təmin etsin. Məsəl üçün, bir sıra nazirliklər və yerli icra hakimiyyəti orqanları maarifləndirmə tədbirləri üçün onlara müəyyən vəsait ayıra bilər, qrant ayıra bilər və həmin onlar qrant çərçivəsində müəyyən layihələri icra edə bilərlər. Həm onların QHT-lərin inkişafına töhfə verilmiş olar, həm də bu sayda maarifləndirməni təmin etmək olar. Kamal müəllim, Milli Məclisin son iclasında hakimlərin təyinatı məsələsi müzakirə olunurdu. Orada məhkəmələr tənqid olundu və Biləsuvar rayon icra hakimiyyətinin sabiq başçısı Mahir Quliyevin həbsindən sonra mən bu rayonda oldum və məlum oldu ki,
bəzi insanların torpaq sahələri zəbt olunub və təəssüf ki, bir sıra hallarda məhkəmələr haqsız qərarlar qəbul ediblər və haqlı olan tərəf məğlub olub. Siz əgər xronikaya baxsanız, siyasi xronikaya, bizim ölkəmizdə islahatlar birinci başladı icra hökuməti orqanlarında, yəni mərkəz icra hökuməti, yerli icra hökuməti orqanlarında, yəni Nazirlər Kabineti və Prezident Administrasiyası yenidən formalaşdı. Daha sonra parlament seçkiləri baş verdi. Gənc, müasir düşüncəyə malik, yəni gənc deyil də, yaşlı və gənc kadr yoxdur, müasir düşüncəyə malik olan kadr var. Müasir düşüncəli kadrların parlamentdə təmsil olunması və indi isə məhkəmə islahatlarının başlanması. Bildiyiniz kimi 2017-ci ildə cəza siyasətinin humanistləşdirilməsi və cəzaların dekriminallaşdırılması ilə bağlı qanunvericilik layihəsi təqdim olmuşdu. Həmin qanunların tətbiqi nəticəsində hazırda 14 minə yaxın şəxsin cinayət məsuliyyətindən azad edilməsi və hansısa formada cəzasının yüngülləşdirilməsi mümkün olubdur. Və ikinci hissə, bu mən onun mərcəsi kimi təqdim edirdim, orada yenidən cəza siyasətinin humanistləşdirilməsi bağlı qanun layihələri qəbul olundu, 35 cinayət əməli dekriminallaşdırılır və əlbəttə bu bəzi şəxslərin vəziyyətinə, xüsusilə bu koronavirus dövründə çox müsbət təsir edəcək, bizim minlərə seçicimizi sevindirəcək və bu da ölkə başçının humanist siyasətinin təzahürüdür. Və sizin sualınıza gəldikdə, məhkəmə hakimiyyətində ölkə başçısı həmin şəxslərin təqdimatlarını göndərərək məhkəmə hakimiyyəti kimlərin timsalında təmsil olunmağını göstərdi. Misal üçün, namizədliyi verilənin hazırda artıq Ali Məhkəmənin sədr müavini Çingiz Əsgərov, bilirsiniz, Prezident Administrasiyasında İnsan Hüquqları Sektorunun müdürüdür. Eyni zamanda Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsində nümayəndəsidir. Çox uğurlu işlər olub, məcurnalist kimi bu işləri izləmişəm. Peşəkar biliklərə ingilis, fransız, rus dillərini bilir. Daha sonra Ramin Qurbanov. Ramin Qurbanov, bilirsiniz, Yasamal Rayon Məhkəməsinin hakimi olsa da SEPEJ-də, SEPEJ-in prezidentidir. SEPEJ Avropa Şurasının hakimlərin fəaliyyətin səmərəliyinin artırılmasına bağlı komissiyadır. Həmin komissiyanın prezidentidir. Bu çox böyük bir uğurdur. Bəli, Ramin Qurbanovun elektron məhkəmə sisteminin qurulmasında böyük rol olub. Sonra digər hakim, məsəl üçün, Anar Tanrıverdiyev. Anar Tanrıverdiyev mən çox yaxşı tanıyıram. Korrupsiya qarşı komissiyaya yanda qanunvericiliyin təkmilləşdirilməsidir. İşçi qrup var. Onun üzvüydü. Yəni, mən sizə sadaladığım bu qanunlar, qanunvericilik bazası, məhz onun da rol olubdur. Yəni, artıq ölkə başçısı həmin şəxslərin təqdimatını göndərməklə, yəni şəffaf fəaliyyəti, müasir düşüncəyə malik olması, xalqa, dövlətə bağlı olan şəxslərin CV-sini, təqdimatını göndərməklə, o artıq məhkəmə hakimiyyətində islahatların anonsunu verdi. Anonsudur və biz də inanaq ki, artıq məhkəmə islahatlarının nəticəsi belə olacaq ki, sıravi vətəndaşlar, haqqı əlindən alınan sıravi vətəndaşlar öz haqlarını məhkəmələrdə tapa biləcəklər. Nəinki indi danışdığımız kimi məhkəmələr güclü tərəfin xeyrinə qərarlar çıxarır. Hazırda məhkəmələrə etimad var. Əlbəttə, bu islahatın məqsədi isə daha yüksək etimadın olmasından bağlıdır. Və o, harada ki, tək-tək də olsa, belə qüsurlar var, onların aradan qaldırılması üçün atılmış addımlar hesab eləmək olar. Əlbəttə, bir məsələni deyim, Marim Əmin, ümumiyyətlə, korrupsiya qarşı mübarizə davamlı xarakter daşıyır. Bu, yəni, bir ildə baş verən və məsəl üçün, bizim korrupsiya qarşı mübarizə gücümüz bir gündə formalaşmıyor. Bu, illərlə, müxtəlif alətlərlə sadaladığım bu qanunvericilik, institusional, elektron hökumət infrastrukturu, asan xidmət modeli, bunlar hamısı alətlərdir. Yəni, korrupsiya qarşı mübarizəsinin alətlərdir və bunlar da bir gündə formalaşmır. Yəni, ona görə mən deməliyəm ki, hazırda bizim ölkəmizdə korrupsiya qarşı mübarizə sahəsində tam əminlik deyə bilərəm. Yəni, bu sahədə işləmiş bir mütəxəssis kimi deyə bilərəm ki, bütün mexanizmlər mövcuddur. Bütün mexanizmlər. Minnətdaram sizə, gəldiniz studiyamıza və ətraflı bizə məlumat verdiniz. Xatırladım ki, Azərbaycanda korrupsiya qarşı mübarizə tədbirləri çərçivəsində artıq sayca 5-ci icra hökuməti başçısı həbs edilib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən İmişli rayon icra hökumətində əməliyyat keçirilib və icra başçısı William Haziyev saxlanılıb. Artıq məhkəmənin qərarı ilə William Haziyev barəsində həbs qəti imkan tədbiri seçilib. Biz bugün Real Interview-da Azərbaycanda korrupsiyaya qarşı aparılan mübarizə tədbirlərini korrupsiyaya qarşı mübarizə üzrə komissiyanın keçmiş katibi, indi isə millət vəkili Kamal Cəfərovla müzakirə edirdik. Sağ olun.